Bakıda fərdi yaşayış evində yanğın hadisəsi olub. Fevralın 9-da Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhəri Xətai rayonu Balaxan Süleymanov küçəsində yerləşən fərdi yaşayış evində yanğın baş verməsi barədə daxil olan məlumat əsasında Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Görülmüş təcili və təxirəsalınmaz tədbirlər sayəsində yanğın qısa müddətdə söndürülərək geniş əraziyə yayılması və bitişik evlərə keçməsinin qarşısı alınıb. Yanğın yerinin kəşfiyyat zamanı yataq xəstəsi olduğu ehtimal edilən bir nəfərin meyiti aşkar olunub.